üçün izləyiciləri uzun müddətli fasilədən sonra nəhayət ki Bakı avtomobil satış mərkəzi fəaliyyətə başladı. Görəsən hazırda ölkəmizdə müharibə şəraitinin və karantinin olduğu müddətdə maşın bazarına təsiri necə olacaq mı? Belə başa düşürəm ki, yox, yəni onsuz da belə bir vəziyyət yaradıblar ki, yəni Bakıda heç müharibə vəziyyəti hiss olunmur. Yəni ki, o cəhətdən dəxli yoxdur məncə. Bazarda yəni hal-hazırda vəziyyət belədir. Müştəri alıcı normaldır yəni orta, belə deyək, çox da deyil, amma ki yəni var. Qabaqca nisbətən yəni az deyil. Başqa da yəni qiymətlər karantinə əvvəlki qiymətlərə nisbətən düşüb biraz. Bəli, yəni satış olmadı, alıcı az oldu deyə, insanların qazancı olmadı deyə, yəni o cəhətdən alıcı azaldı. 16.600. 20 nədir? 2017. Ümidiniz var mı bu bazarda maşın satılacaq? Ümidiniz var mı deyəndə ki, yəni yaxşı maşının alıcısı da var da belə deyə. Yox, yəni mən bilirəm ki, mənim maşınım yəni alıcısız qalmayacaq da klienti var. Yəni, o cəhətdən narahat deyiləm. Çox təsiri var, çox təsiri var bazara. Əsas karantindir. İndi müharibədə Allah əsgərlərimizi hamısını qorusun. Şəhid olanlara da Allah rəhmət eləsin. Deyən təsiri var. Bazara təsiri var. Alıcılar zəifdir. Bazarın təzə açılmasından əlaqədar. Bu üçüncü həftədir üzrə. Yəni bu xəstəliklə əlaqədar. Bazarın alışı zəifdir hələ ki. Ekonomik maşınlar. Misal üçün Priusdur, Cruzdur. Əsas ekonomiya. Həm də məbləği az olan maşınlardır. Əsas gedənlər. Motor həcmi az olanlar. Az olsa təsiri var, çünki indiki zamanə elə bir zamanədir ki, cəmatda da pul azdır, yəni bu xəstəliklə əlaqədar iş yeri ərzat bağlıdır, ona görə pul az olduğuna görə hamı ekonomiyaya gedir. Köhnə maşınlarda qiyməti ucu kəllə çarxa qalxıb. İndi ola bilər Mercedes, Mercedes brend bir maşındır, o məlum məsələdir. İndi o brendliyindən ola bilər, amma mən şəxsən 2000 maşını 18.000, 17.000 vermərəm. Onların real qiymətində satıcının öz insafından çox şey asıldı. İndi aşağı da ola bilər, 12.000 də ola bilər, 13.000 də ola bilər, 10.000 də ola bilər. Maşın satsan yasından asıldı. Beskraska maşını hə, vermək olar haradasa 15.000, 16.000 vermək olar. Beskraska 4 gözə. Hal-hazırda bazarda vəziyyət necədir? Bazarda vəziyyət normaldır. Yəni alıcılar var, amma çox insanlar yəni alışı biraz ucuz istəyir, amma qiymətlər də indi bazar yeni açıb deyə qiymətlər biraz yüksəkdir. Bax, sizin maşınınız görür ki, tələbat görən avtomobillərdəndir. Nə cəb sata bilmirsiniz? Tələbat görən avtomobilləri də, əksin, məsələn, mənim maşınıma lazım mexanikadır. Tələbat ən çox avtomat olan maşınlardır, yəni mühərik avtomat olan qarapıqalardır. Yəni, ən çox dizelli axtaranlar var, əksər dizel və avtomat qarapıqa axtaranlar tələbatdır. Siz neçə satışa çıxartmışsınız? Mən ala satmışam, istəyirəm satım 10.500-ə deyirəm, amma yəni 10.000 zat da verə bilərəm lazım olsa, istəsən verə. Yekun qiymətlə? Yekun, bəli, 10.000 manat. Buraxılış nədir? Buraxılış 2005 motor 1.4 benzin, Opel Astra H. Valla, bazarda vəziyyət, qardaş, belə baxıram, çox adamın xəbəri yoxdur bazardan açılıb-açılmadığından. Yəni, maşın da azdır, alıcı da onun kimi, çox azdır. Amma belə baxıram, yəni, hər kəs qiyməti münasib qoyub, hamı satmaq üçün çıxıb bazara. İndi belə baxıram, deyəsən, hamı öz maşını satmağa çıxardı, alverçilər yoxa çıxıbdır, yoxdular, haradadılar bilinmir. Yoxdular ortalıqda. Bəli, əlbəttə, yəni, real satmaq istəyən varsa maşını, gəlsin, satsın maşını. Yəni, inşallah yavaş-yavaş alıcılar da çoxalacaq, əsas da o lazımdır bizə. İstənilən qiymətə də maşın var, yəni hər bir kəsin cibinə uyğundur, aşağı-yuxarı, yəni hər bir kəs razılaşmağa razıdırlar bu dəqiqə. Bazara o təsir oldu ki, satış azaldı, insanların çoxu çıxdılar, getdilər. Yəni, hal-hazırda belə deyim ki, maşın almağa biraz qorxurlar, çünki açıq bazar yox idi, hamı internet saytından alırdı. Çox adam da gedirdi ora, məsəl üçün, internetdə olan maşınlarla, realda olan maşın fərqli olurdu, ona görə. Fərqi odur ki, məsəl üçün, çox adam şəkili qoyur ora, yerləşdirir internetə. Şəkilə fox verirlər, belə bir şey verirlər, ona görə də realda olan maşınla eyni maşın çıxmır. Yəni, əsas odur ki, bir var canlı görüntü ola, bir var şəkil ola. Yəni, canlı görüntünün fərqi çoxdur arasında. Mən bugün bazarda Opel Astra. 98, 1.6 EKTEK motor. Haradasa ola bilir, 7-8 nəfər. Real var, bəli, real var. Sadəcə olaraq qiymət biraz razılaşmam ola bilər. Düzdür, hər kəsi qınamaq olmur. Çoxunun bu dəqiqə büdcəsi zəifdir ona görə.
Yəni maşınımın da vəziyyəti göz qabağındadır. Heç bir xərç tələb eləmir. Hər bir şeyini sıfırdan yeniləmişəm. Yəni necə lazımdır. Alan insan inşallah qismət olacaq kiməsə, həmin insan oturub rahat da maşınını sürəcək. 14500-ə deyirəm, 2009-dur, 2010 alışdır. Yəni Amerikada 2010 gedir. Bizdə 1 il aşağı sayılır bu. 2010. Hə, o da kraskası ilə əlaqədar. Yəni auksiona çıxma səbəbi, yəni maşın alışı beləncindədir. Yəni kraskaya ehtiyacı var. Bir dənə kraskadır. Yəni ki, ehtiyac olan. Qalan xadavoydu, motordu, karobkadır. Bunlarda bir xüsusiyyət var ki, motor yağ yiyir. Amma bunda qətiyyən yoxdur. Mən garantiyə verirəm. 5000 garantiyə verirəm. 5000 kilometr. Yəni qətiyyən yağ yemək yoxdur bunda. Zəifçilik də çox zəifdir. Camaatı belə baxır görür, pul yoxdur. Zəifçilikdir. Sizin maşının neçə nəfər maraqlanır? Orası gələn 4-5 nəfər maraqlanıb. Yəni hiss elədinizmi, real alıcı? Bəli, bəli, yoxdur, yoxdur. Yəni gələn insanlar nə hiss elədi, elə-belə maraqlanır? Maraqlanırlar hələ ki, görək. Fikrinizcə bugün bazarda ən çox satılan maşın adıdır? Şevrolet-ə çox üstünlük verirlər, vermə, bir də ki, 4 gözə. Təqribin qiyməti neçəyə qədər olan maşınlar daha çox alınıb satılır? 12-13, belə, yəni alınıb satılır. Karantin oldu da, karantin uzun müddət. Bəli, bəli. Karantin, hal-hazırda karantin. Bu nə təsir göstərdi bazara? Qiymət qalxdı yoxsa indi? Yox, inib. Yəni qalxmaq hələ ki yoxdur, amma inməni var. Sizin fikrinizcə hal-hazırda ölkədəki hər bir vəziyyətin bazara nə təsir olacaq? İnmə olacaq, yoxsa qalxma olacaq? İnşallah yaxşı olar. Yəni nə inmə, nə də qalxma olma söhbəti yoxdur. Yaxşı olar inşallah. Yəni alıcı olsa, real alıcı olsa danışarıq. Razılaşma ilə. Bəli. Çox təcili satışda bir Opel Astra-mız var dostlar. Gəncə şəhərindən maşın sahibi gətirib. Hal-hazırda vəziyyəti budur, görürsüz. 1.6 mühərrikli, EKATEK mühərrikli yanacağı benzin olan maşındır. Bəli. Bugün satışdadır, ilinə görə neçəyə? İli 98-dir, qiyməti 7000-ə deyirəm, udarsız maşındır, real alan olsa 200-300 aşağı endirimdə var inşallah Allahın izniyle, təcili satıram. Yəni pula ehtiyac olduğum üçün ona görə təcili satıram. Allahın izniyle maraqlanmaq istəyənlər nömrə ilə əlaqə saxlaya bilərlər. 055-661-4567. Maşındakı Bakı şəhərində Zığ qəsəbəsində, Naximovda, Naxçıvanskinin yanında olur. Kim istəsə əlaqə saxlayıb maraqlanıb gəlib baxa bilər. Yekun qiymət nə olacaq alıcılarımıza? Yekun qiymət xırda para bir 150 manatlıq xərci var. Ona görə bir 300 manatda pul keçərəm. Alan adam aparıb o şeylərində əlindən keçirdər. Yəni nömrə ilə əlaqə saxlasın, nə lazımsa, nə sual lazımsa sual cavabını cavab verə bilər. Barter etmək fikriniz varmı? Barteri ucuzvari maşından 011-06 ilə eləyərəm. Yəni ucuzvari. Üstündə pul vermək şərti. Bəli. 1500-dir, 2000-lik maşından da belə deyək. Eləyərəm Allahın izniylə.